İl 2067. Yer kürəsinin bitki örtüyü tamamen yox olub. Bununla da dünyada oksigenin miqdarı azalaraq tükənib. Təmiz hava qalmadığından insanlar nəfəs almaq üçün oksigen maskalarından istifadə edir. Küçələrdə oksigen terminalları quraşdırılıb. Hətta bəzi insanlar meyvə tərəvəz satırmış kimi oksigen satırlar. Elm insanları çıxış yolunu axtarmaqda olsa da bu dənli böyük bir xaosun nəticəsi dünyanın yox oluşunu gətirəcək. Bunu başa düşən alimlər isə xilasın günümüzdə yox, bir ehtimal gələcəkdə ola biləcəyini düşünürlər. Yəni əgər gələcəkdə dünya tamamen yox olmayıbsa, yaşam devam edirsə, deməli çıxış yolu tapılıb və bu həll yolunu gələcəkdən ala bilərlər. Beləliklə, onlar oksigen miqdarını çoxaltmaq üçün araşdırmalarını dayandırıb zaman maşınının üzərinə köklənirlər. Bir yerdə bu yeni kəşfləri uğurlu da olur və 400 il sonra, yəni 2467-ci ildən siqnal almağı bacarırlar. Bu da o deməkdir ki, gələcəkdə həyat devam edir. Siqnaldan qısa müddət sonra isə gələcəkdən onlara bir mesaj gəlir. Mesajda Ethan White'ı göndərin yazılmışdı. Ethan şirkətin tərkibində işləyən adi bir işçi idi. Tək dərdi gecə gündüz işləyib özünə və yoldaşına bəs edəcək oksigeni almaqdı. Bu qədər çox çalışmağına baxmayaraq kifayət qədər oksigen satın ala bilmədiyindən artıq arvadının ciyərləri sıradan çıxmışdı. Elə bu səbəbdən dolayı da adam ona verilən təklifi qəbul edib 400 il sonraya göndərilməyə razı olur. Əllərində olan nüvə enerjisi zaman maşınını sadəcə bir dəfə işə salmaq üçün kifayət edəcək. Ethan'ı yaxşıca hazırlayıb səhv etmədən göndərməlidirlər. Ona gələcəkdə kömək edəcək cihazını takıb maşını işe salırlar. Keçi doğrula başa çatır və Ethan ayıldıqda özünü yaşıl meşənin içində tapır. Maskasız tərtəmiz hava ilə nəfəs ala biləcəyi bir dünyada. Havanın ləzzətini çıxardıqdan sonra isə etməli olduğu şey cihazın köməyi ilə onu bura çağıranları tapıb məlumat almaqdır. Ethan axtara-axtara sonunda meşəliyin içində bir qapı tapır. Qapının yanında isə uzun müddət öncə alnından vurularaq öldürülmüş birini. Oğlan yaxınlaşıb formaya baxdıqda formanın üstündə öz adını görür. Daha sonra isə ona verilən cihazın eynisini. Hətta uzun müddət əvvəl atasından yadigar qalmış biləkliyi belə eynidir. Ethan bu insan skeletinin özünə aid olduğunu başa düşür. Demək ki, bu onun bura ilk gəlişi deyil. Bir şeylər tərs gedib və vurularaq öldürülüb. Amma məsələ budur ki, cəsəddən geriyə qalan sadəcə sümüklərdir. Yəni o bu zamanda yox, uzun müddət öncə öldürülüb. Yəqin ki, geri öz zamanına dönməyi bacarıb və hadisə həmin vaxtı baş verib. Hava qaralır, Ethan isə qapını aça bilmədiyindən gecəni meşədə keçirir. Bu arada isə meşədə tapdığı və nə olduğunu bilmədiyi bir meyvə yeyir. Elə meyvəni yeyər yeməz zəhərlənib alıb pisləşir. Bir müddət sonra ayıldıqda qarşısında iş yoldaşını görür. Şirkət Ethan'ı dolayısıyla onun gətirəcəyi xilas yolunu təhlükəyə atmamaq üçün nüvə enerjisini ikinci dəfə çalışdırmağa cəhd edib. Bu şəhərdəki bütün elektrikin kəsilməyinə səbəb ola bilərdi, amma nəticədə keçi doğrulu olub və dostunu da bu zamana göndərə biliblər. Ethan dostuna burdakı halını göstərdikdən sonra meşədən ikinci bir qapı tapırlar. Bu dəfə qapını açmağı bacarırlar və içəri girdiklərində isə şirkətdə zaman maşınının yanında dayandıqlarını görürlər. Monitorda isə xoş gəldin Ethan White yazılmışdı. Ethan'ın qolundakı cihazdan DNA-sı alındıqdan sonra yaşıla dönür və zaman maşını işə düşür. Keçidin asılmasına isə 4 saat qaldığı yazılır. 4 saatdan sonra burdakı maşın 400 il əvvəlki maşınla 30 saniyə boyunca sinxronizasiya olacaq və bu qısa müddət ərzində keçmişə və gələcəyə keçid etmək mümkündür. Geriyə qalan tək şey Ethan'ı bura kimin çağırdığını öyrənməkdir. Dostlar vaxt itirmədən axtarışa keçib meşənin qurtaracağındakı tərk edilmiş şəhəri tapırlar. Bu şəhər elə onların öz qaldıqları şəhəridir. Amma bütün şəhərə səpələnmiş skeletlərdən anlaşılır ki, insanlar cəsədləri basdırmağa belə vaxt tapmadan yox olublar. Dünya isə özünü insanlıq olmadan bərpa etməyi bacarıb. Əgər Ethan da ölübsə, demək heç bir qurtuluş yolu yoxdur. Oğlan geri maşının yanına qayıdıb atasının video görüntüsünü tapır və atası və şirkətin müdürü arasındakı mübahisəyə şahid olur. Adam maşını bütün insanlığın xilası üçün yaratmışdı, amma qadın üçün dünyanı bu hala salanlar elə insanlar idi. Onlar yaşadıkları şəhərləri kirlədərək dünyanın sonunu hazırlayıblar. Aşkarlardan tutmuş meşəliklərə qədər hər yer insan tullantıları ilə dolub daşır. Getdikləri hər yerə özləri ilə bir yerdə xaos aparırlar. İndiyə qədər bir çox canlının nəsli sırf insan faktorundan dolayı tükənib
sona çatdı. İndi isə dünyanı və öz yaşamlarını tükətdilər. Əllərinə ikinci bir şans düşsə, bunu yenə təkrarlamaqdan çəkinməzlər. Əgər onlar yaşamağa davam etsə, dünya yenə kirlənəcək. Onlarsız isə dünya özünü bərpa edib yaşamına davam edə bilər. Qadın üçün insanlıq dünyanı xəstələndirən bir virus idi. Amma onun əsas məqsədi keçid asıldıqdan sonra gələcəyi yalnız öz seçdiyi insanlara aparmaqdır. Belə ki, Ethan'ın atası bununla razılaşmır və ordaca qadın tərəfindən öldürülür. Yenə də adam bir gün bunun baş verəcəyini bildiyindən keçidi açmaq üçün lazım olan kilidin hasarını öz oğlunun DNA-sına bağlamışdı. Yəni, uşaq vaxtı ona hədiyə etdiyi biləyindəki bu cihaza. Bununla da onlar Ethan olmadan dünyanı ölümə tərk edə bilməyəcəkdilər. Bu tərəfdən isə Ethan ikinci köməkçi cihazı təmir edib kim tərəfindən öldürüldüyünü öyrənir. Daha doğrusu videonu sona qədər izləyə bilmədiyindən belə zənn edir. Onun alnında silahı tutan elə Ethan'ın öz dostu idi. Bundan sonra eyni vəziyyət aralarında yaşanır, amma Ethan'ın dostu qərarı ona buraxır və Ethan'ı yox, özünü öldürür. Ethan da monitorun önünə keçərək keçmişə Ethan White'ı göndərin deyə bir mesaj göndərir. Yəni filmin başındakı mesajı Ethan'ın özü göndəribmiş. Bura qədər hər şey zaman cizgisinə uyğun davam edir. Ethan'ı öldürəcək olan onun dostu yox, qadın tərəfindən tapşırıq verilmiş başqa bir adam idi. Onların planına görə oğlan geri öz zamanına qayıtdıqda Ethan'ı burada öldürüb seçilən insanlarla bir yerdə gələcəyə yollanmaqdır. Amma Ethan zaman cizgisindən çıxıb gələcəkdə qalmağa qərar verir və əvəzində keçmişə nəsil tükənildiyi düşünülən bitkiləri göndərir. İnsanlıq bu şəkildə xilas olduğundan zaman cizgisi dəyişir və Ethan heç vaxt öldürülməmiş olur. Eyni zamanda 400 il sonra sivilizasiya öz yaşamına davam edir. Film biraz qarışıq olduğundan əlimdən gəldiyincə sadə izah etməyə çalışdım və ümid edirəm ki, bunu bacardım. Dostlar, bir də kanalın alqoritmi çox aşağı düşdüyündən videoya like atmaqdan çəkinməyin, çünki bu mənə həqiqətən çox dəstək olur. Özünüzə yaxşı baxın.